Ana haber devam edir. Qubada İngiltere menşeli çiyələk sortlarının yetiştirilməsinə başlanılıb. Hazırda İngiltere'den ölkəmizə introduksiya edilən çiyələk bitkilər üzərində tədqiqat işləri aparılır. Durduğumuz bu ərazidə İngiltere'den getirilen 5 növdə çiyələk sortu əkilib. Həmin çiyələk sortları ölkəmizdə sınaqdan keçirilir. Üzərində mütəxəssislər tərəfindən tədqiqat işləri aparılan Cupid, Fenella, Kristin, Flamenco və Florence çiyələk sortları yerli növlərinin bir sıra üstünlükləri ilə seçilir. Meyvələrinin, yəngilə meyvələrinin iriliyi, şirinliyi, dadı və həm məhsuldarlığı rentabilliyinə görə, həmçinin də ki, nəqliyyata davamlılığına görə fərqlənir. İl ərzində bir neçə dəfə məhsul verir. Yəni bəzən qışın şaxtalarına kimi məhsul verməyə qabiliyyətinə malikdir. Yeni texnologiyaya əsasən çiyələk bitkisi tirə üsulu ilə əkilir və damla suvarma sistemindən istifadə olunur. Tirələr təxminən 10-15 sm hündürlükdə olur. Çiyələk bitkisinin bu üsulla əkilməsi torpağın rütubətini artırır və qış şaxtaları zamanı bitkinin köklərinin donmasının qarşısını da alır. Torpaq içərisində biz lap yay aylarında da gəlib o tirəni parçalayıb baxsaq ki, torpaq nəmdir ya qurudur. Orada görəcəyik ki, torpaq orada həmişə nəm qalır. Bu da çiyələk üçün çox əlverişlidir. Qeyd edək ki, İngiltərə mənşəli çiyələk sortları Qubada yerləşən Meyvəçilik və Çayçılıq Elmi Tədqiqat İnstitutunda təcrübədən keçirilir. Əsas məqsəd ölkəmizdə bu sortların yetişdirilməsi və yeni texnologiyanın tətbiqindən ibarətdir. Emin Vakifoğlu, Orxan Şükür, Space, Quba. Zaqatalanın Muğamlı kəndində